Əziz izləyicilər, hər birinizi xoş gördük. Bu gün sizə Əhmədlidə İslam Marketin arxasında qanuni 2 otaqlı mənzil təqdim edəcəm. Bura mənzilimizin gördüyünüz kimi zalıdır. Mənzilimiz yerləşir İslam Marketin düz arxasında. 9 mərtəbəli Leningrad layihəli binanın 9-cu mərtəbəsində qanuni 2 otaqlıdır. Mənzilimizin qiyməti 147 min manatdan 138.500 manata düşüb. Bura gördüyünüz kimi mənzilimizin giriş hissəsidir. Bura kladovka yerləşdirmək üçün yerdir. Burada mənzilimizin yataq otağı yerləşir. Gördüyünüz kimi tam təmirlidir. Burada arası açılıb, ora şkaf, bura şkaf yığdırmaq olar. Gördüyünüz kimi mənzilimiz ideal vəziyyətdədir. Təmirdən yeni çıxıb, təmirdən sonra yaşayış olmayıb. Super bir vəziyyətdədir. Burada mənzilimizin gördüyünüz kimi giriş hissəsidir. Burada belə bir mərmərdən moydadır yığdırıblar. Burada isə mənzilimizin mətbəxi yerləşir. Görürsünüz, geniş mətbəxi var. Mənzilimizin qiyməti 147 min manatdan 138.500 manata endirilib. Real alıcı olsa cüzi endirim etmək olar. Burada işıq sistemi dəyişilib gördüyünüz kimi. Mənzilimiz kupçalıdır, qeydiyyatda heç kim yoxdur. Təmirdən sonra yaşayış olmayıb. Zəhmət olmasa kanalımıza like edin, abunə olun, yeni videolarla tanış olun.